Mətbuat Şurasında mediada innovativ təşəbbüslərə dəstək ictimai birliyinin dezinformasiyaya qarşı mübarizə vasitələri mövzusunda tədbir keçirilib. Yeni Çağ xəbər verir ki, tədbirdə media nümayəndələri və ekspertlər, həmçinin sosial media fəalları iştirak ediblər. Tədbirdə açılış nitqi ilə çıxış edən media eksperti Müşfiq Ələsgərli qeyd edib ki, bu sahədə mübarizəni gücləndirmək üçün ixtisaslı tədbirlər vacibdir. Tanınmış jurnalist Araz Zeynalov isə bildirib ki, dezinformasiya ilə yalnız günümüzün yox, hətta keçmişdən günümüzə qədər uzanan mənfi tendensiyalardan biridir. Siyasi şərhçi Asif Nərmanlı vurğulayıb ki, xüsusilə 44 günlük vətən müharibəsində ölkəmiz yalnız hərbi cəbhədə yox, qərəzli qüvvələr tərəfindən başladılan dezinformasiya müharibəsində də mübarizəni gücləndirdi. Mətbuat Şurasının idarə heyətinin üzvü Yadigar Məmmədli bildirib ki, dezinformasiya ilə mübarizədə vəziyyətə uyğun qanunlar qəbul edilməli və qurum yaradılmalıdır.